Ötən ayın əvvəllərində Pakistan aviasiyasının Əfqanistan ərazisində Pakistan-Taliban hərəkatı, yaxud qısaca olaraq TTP adlanan silahlı qruplaşmanın liderlərinə qarşı əməliyyatı iki ölkə arasında münasibətləri açıq qarşıdurma həddinə çatdırdı. Əfqanistandakı Taliban hökuməti bu əməliyyata Pakistan ərazisinə birbaşa hücumla cavab verdi və sərhəddə baş verən qanlı toqquşmalar hər iki tərəfdən itkilərə səbəb oldu. Region dövlətlərinin ilk növbədə Qətərin məsələyə müdaxiləsi nəticəsində tərəflər arasında atəşkəs əldə olunsa da, gərginlik səngimədi. Türkiyə və Qətərin vasitəçiliyi ilə Doha və İstanbulda baş tutan danışıqlar nəticəsiz oldu. Bu azmış kimi noyabrın 10-u və 11-də Pakistanda baş vermiş terror aktları iki ölkə arasında münasibətləri yenidən gərginləşdirdi. Pakistan və Əfqanistan rəsmiləri və hərbçilərinin qarşılıqlı ittihamları və sərt bəyanatları münaqişənin asanlıqla və tezliklə yoluna qoyulmayacağının göstəricisine çevrildi. Mövcud gərginliyin kəskinləşməsində bir təhlildə deyildiyi kimi, iki ölkənin, İran və Hindistanın gizli əlləri də öz işini görüb. Hindistanla bağlı məsələ özlüyündə aydındır. Bu ilin may ayında Pakistanla qısa müddətli müharibədən sonra iki ölkə arasında soyuq savaş davam edir və bu kontekstdə Hindistan Taliban hökuməti ilə İslamabad arasındakı ziddiyyətlərdən istifadə etməyə çalışır. Pakistanla qarşıdurmada Əfqanistana açıq dəstək verir. Təsadüfi deyil ki, oktyabr ayında Əfqanistan-Pakistan sərhədində baş verən toqquşmalarla eyni günlərdə Taliban hökumətinin Xarici İşlər Naziri Əmir Xan Müttəqi Dehliyə düz bir həftə davam edən rəsmi səfər etmişdi. İrana gəldikdə isə məsələ, necə deyərlər, daha qəlizdir. Talibanın hakimiyyətə qayıdışından bəri İran-Əfqanistan münasibətləri heç də hamar olmayıb. Tehranın əlaqələri bəlli çərçivədə nizama salmaq cəhdləri istədiyi nəticəni verməyib. Xüsusən İrandakı Əfqan qaçqınları məsələsi və transsərhəd Hirmət çayının suyundan istifadə üstündə münasibətlərdə vaxtaşırı gərginlik yaşanıb. Bununla belə Taliban hökumətinin beynəlxalq təcrid şəraitində olmasından istifadə edən Tehran, Əfqanistanda iqtisadi təsirini artırmağa nail olub. Sanksiyalar altında olan İranın istehsal etdiyi müxtəlif mallar üçün Əfqanistan İraqdan sonra önəmli bazara çevrilib. Təsadüfi deyil ki, siyasi münasibətlərdəki soyuqluğa rəğmən ötən il iki ölkə arasında ticarət dövriyyəsi 3 milyard dollardan çox olub. Bu da eyni ildə Əfqanistanın Pakistanla ticarətinin həcmindən 2 dəfə çoxdur. Bu günlərdə Əfqanistan Ticarət Nazirliyinin sözcüsü Əbdülsalam Axundzadə Reutersə bildirib ki, cari ilin 6 ayında ölkənin İranla ticarəti 1,6 milyard dollar olub. Bu da Pakistanla ticarətdən 0,5 milyard dollar artıqdır. Yaranmış vəziyyətdə tərəflər ikitərəfli ticarətin həcmini 10 milyard dollara çatdırmağı hədəfləyirlər. Xüsusi qeyd etməyə lüzum yoxdur ki, bu ticarətin mütləq əksəriyyətini İranın Əfqanistana ixracı təşkil edir. Əfqanistanın İrana, məsələn, ötən ilki ixracı isə cəmi 50 milyon dollardan bir qədər artıq olub. Amma Əfqanistan malların tranzit məsələsində Pakistandan güclü asılılığa malikdir və Taliban hökumətinin fikrincə İslamabad bundan Kabilə təzyiq rıçağı kimi istifadə edir. Odur ki, Taliban rəsmiləri ölkənin tranzit marşrutlarını diversifikasiya etmək qərarına gəlib və Tehran fürsəti fövtə verməyərək birbaşa Pakistan əleyhinə yönələn bu addımdan öz xeyrinə faydalanmaq kursu götürüb. Bununla da İran, Pakistanın Əfqanistan üzərində təsirinin zəifləməsinə və qonşu ölkədə öz nüfuzunun artmasına nail olmaq niyyətindədir. Həmin niyyətlə İran, ölkənin cənubundakı Çabahar limanının imkanlarını Taliban hökumətinə təklif edib. Qeyd edək ki, bu, Əfqanistana və Mərkəzi Asiya regionuna çıxışda Pakistandan yan keçmək məqsədi güdən Hindistanın maraqlarına da uyğundur. Çabahar limanındakı bir çox terminalların bilavasitə Hindistanın ixtiyarında olduğunu nəzərə alsaq, bunun Dehliyə həm də bilavasitə maddi fayda verəcəyi də aydındır. Qeyd edək ki, noyabrın 12-sində Əfqanistan Baş Nazirinin müavini Molla Əbdülqəni Bəradər sahibkarlara və tacirlərə müraciət edərək 3 ay müddətində Pakistan tərəfi ilə bağlanmış kontraktları yekunlaşdırmaq və alternativ ixal-ixrac marşrutları tapmaq tapşırığını verib. Eyni zamanda o, Pakistandan dərman ixalını dayandırmaq çağırış edib. Bu qərarlar kontekstində Çabahar limanı ilə bağlı razılaşmaya işarə edən Quds onlayn portalı Əfqanistan ticarətinin İran marşrutuna dönüşü, Çabahar Kəraçinin yerini tutdu başlıqlı məqalə dərc edib. Eyni zamanda İranın Əfqanistanı zəruri dərman preparatları ilə təmin etmək potensialına malik olduğu və bu sahədə Pakistanın yerini tuta biləcəyi bəyan edilib. Həmçinin Əfqanistanın İrandakı səfiri Mövləvi Fəzil Məhəmməd Həqqani ötən həftə Çabahara gedib və Çabahar Azad İqtisadi Zonanın icraçı direktoru Məhəmməd Səid Ərbabi ilə görüşərək müzakirələr aparıb. Görüş zamanı Çabaharda Əfqanistan nümayəndəliyinin açılması barədə razılaşma əldə olunub. Həmçinin İran tərəfi ilkin mərhələdə istehsal və qablaşdırma məqsədləri üçün Əfqanistana 100-200 hektar ərazi ayıra biləcəyini təklif edib. Noyabrın 15-də isə Əfqanistanın ticarət naziri Nurəddin Əzizi İrana səfər edib. Səfər zamanı Çabahar limanı vasitəsilə daşımaların artırılması,
Eyni zamanda Milək keçidi üzərindən sərhəd ticarətinin inkişafı və sairə məsələlər barədə saziş imzalanıb. Bildirildiyinə görə İran tərəfi liman tarifləri və anbar xidmətlərində Əfqanistana əsaslı güzəştlər müəyyən edib. Əfqanistan Ticarət Nazirinin səfərini və əldə olunan razılaşmaları alqışlayan İran parlamentinin Energetika Komissiyasının sədr müavini Fərhad Şəhrəki sosial şəbəkə hesabında Əfqanistanla iqtisadi ticarət əməkdaşlığının yalnız Hirmən çayından İranın kvotasına tam əməl olunacağı təqdirdə inkişaf etdirilə biləcəyini yazıb. Beləliklə, İran Çabahar limanından Əfqanistanın istifadəsinə şərait yaratmaqla həm də Hirmən çayının su resursları ilə bağlı problemi də həll etmək istəyir. Lakin bu da İranın həmin sövdələşmədə izlədiyi sonuncu hədəf deyil. İran Xarici İşlər Naziri Abbas Əraqçinin Əfqanistan və Pakistandan olan həmkarları ilə telefonla danışıb vasitəçilik xidmətini təklif etməsi Tehranın bu prosesdə fəal siyasi rol oynamaq və Türkiyənin vasitəçilik missiyasına alternativ olmaq niyyətindən xəbər verir. Bu yolla Tehran həmişə olduğu kimi bulanıq suda balıq tutmaqla özünün geosiyasi çəkisini artırmaq və regional təsirini gücləndirmək, bir növ bölgənin qərb istiqamətindəki uğursuzluqlarının əvəzinə çıxmaq istəyir.